Azərbaycana qarşı başqa bir ölkənin meydançasında oynayan azərbaycanlıların cəlb olunduğu, bunlara legioner də demək olar. Bu insanların fiziki mənada məxsus olduğu ölkələr var. Ölkələrin Azərbaycanda səfirlikləri var. Axı konkret olaraq həmin ölkələr Azərbaycana qarşı pozğunluq əməliyyatında iştirak edirlər. Daxili işlərimizə qarşı olar. Hansısa bir şəkildə onların səfirliklərinəmi, məktublamı, notamı, necəsə bir müraciət olunurmu ki, bu axı düzgün deyil. Azərbaycan qüvvələr böyük təşkilat deyillər. Bunlar ayrı-ayrı, belə deyək, milli hissini itirmiş insanlardır. Bunlarla bağlı biz əlbəttə həmin ölkələrin səfirlərinə də müraciət eləmişik. Burada da o cümlədən onların ölkəsində rəsmi qurumlara da müraciət eləmişik. Amma bunlar o səviyyəli insanlar deyil ki, bunlarla bağlı biz dövlətlər arası əlaqələr səviyyəsinə, xarici siyasət səviyyəsinə məsələ qaldıraq. Hər halda bu insanlar könül bulandırmaqdan başqa bir şeyə yaramırlar. Onlara qarşı da elə onların öz səviyyəsində, onların fəaliyyət göstərdiyi müstəvidə biz mübarizə aparırıq. Bundan artığına onlar layiq deyirlər.